Azərbaycanda fəaliyyət göstərən turizm şirkətlərinin və otellərin nümayəndələri, bələdçilər və turizm blogerləri də işğaldan azad olunan Ağdama səfər ediblər. Dövlət Turizm Agentliyinin təşkil etdiyi səfər çərçivəsində imarət kompleksinə, çörək müzeyinə, dram teatrının qalıqlarına baxış keçirilib, eləcə də Şahbulaq qalası, Ağdam Cümə məscidi və Qiyaslı kəndindəki məscid ziyarət olunub. İştirakçılara rayonun mövcud turizm imkanları haqqında geniş məlumat verilib. İştirakçılar işğal müddətində kabus şəhərə çevrilən Ağdamda törədilən vəhşiliyin nəticələrini müşahidə ediblər və rayonun mövcud turizm imkanlarını qiymətləndiriblər. Səfər iştirakçıları Ağdam şəhəri də daxil olmaqla rayonun yenidən qurulması və bərpası istiqamətində görülən işlərlə tanış olublar. Birinci növbədə biz sənayeni tanış eləməliydik. Bizim düşmənlərimiz törətdiyi vəhşiliklə, vandalizmlə bağlı idi. Görməlidirlər bunu. İkinci növbədə də biz sənayeni tanış eləmək istəyirdik Qarabağın turizm potensialından. Qarabağın çox zəngin turizm potensialı var və gələcəkdə biz əlbəttə ki, biz o potensialı biz çox səmərəli istifadə eləməliyik.